Hər vaxtınız xeyir olsun. İTV Xəbərin xüsusi buraxılışını təqdim edirik studiyada Aydan Şıxəliyevada. Azərbaycan ordusu Xankəndinin girəcəyindədir. Bunu Rusiya mətbuatına istinadən kaliber.az hərbi siyasi portalı yazır. Məlumata görə son saatlar ərzində Azərbaycan Silahlı Qüvvələri demək olar ki, bütün istiqamətlərdə ciddi irəliyib. Qarabağ İqtisadi rayonunda davam etdirilən lokal xarakterli antiterror tədbirləri ilə əlaqədar Müdafiə Nazirliyində brifing keçirilib. Brifingdə media nümayəndələrinə son vəziyyət barədə məlumat verilib. Azərbaycan Respublikasının Silahlı Qüvvələri tərəfindən Qarabağ İqtisadi rayonunda keçirilən lokal xarakterli antiterror tədbirləri davam edir. Keçirilən tədbirlər zamanı Ermənistan Silahlı Qüvvələrinin birləşmələrinə məxsus minaatan mermisi ilə dolu 6 ədəd Ural markalı hərbi avtomobil və 4 ədəd minaatan silahlı qüvvələrimizin bölmələri tərəfindən qənimət olaraq ələ keçirilir. Döyüş rüsatları tükənən Ermənistan silahlı qüvvələrinin birləşmələri uzun müddətli fortifikasiya qurğularını tərk edərək yaşayış məntəqələrinə yenidən tərtiblənir. Eyni zamanda Qarabağ iqtisadi rayonunda yaşayan dinc əhalini məcburi qaydada silahlandıraraq onları döyüş mövqelərinə cəlb etməyə cəhd göstərirlər. Bir daha Azərbaycanın Qarabağ bölgəsində yerləşən Ermənistan silahlı qüvvələrinin birləşmələrini silahı dərhal yerə qoymağa və təslim olmağa çağırır. Bununla bildirir ki, yalnız bu halda antiterror tədbirləri dayandırılacaq. Hal-hazırda Ermənistan silahlı birləşmələrinin yerləşdiyi uzun müddətli fortifikasiya qurğularında ön xətt mövqelərində artıq silahlarının, sursatlarının tükənmiş vəziyyətdə yaşayış məntəqələrinə doğru irəli geri çəkildiklərini müşahidə edirik. Davam edək videoda. Və qeyd etdiyimiz kimi, silahlı birləşmələrin, Ermənistan silahlı qüvvələrin birləşmələrinin üzvləri yaşayış məntəqələrinə doğru irəliləyərək bu yaşayış məntəqələrində olan mülki şəxsləri məcbur silahlandıraraq onları yaşayış məntəqəsinin yanında olan yenidən tərtiblənməyə və burada mövqələr qurmağa cəhd göstərirlər. Silahlı qüvvələrimizdə mövcud arsenalında mövcud olan dəqiq silahlarla və eyni zamanda müşahidə vasitələri ilə, havadan və qurudan müşahidə vasitələri ilə artıq legitim hərbi hədəf olaraq qeyd olunan mövqeyə artıq yaxınlaşır, müşahidə aparılır və təbii ki, tapşırıq əsasında bu hədəfin məhv edilməsi üzrə tapşırıq artıq icra olunan anda müəyyən edilir ki, obyektin içərisində mülki texnikalar var, mülki avtomobillər var və ehtimal edilir ki, bu mülki avtomobillərdə gətirilən mülki şəxslər artıq burada göstərilən, videoda göstərilən mövqelərin içərisindədirlər və təbii ki, mülki şəxsləri hədəfə almamaq üçün son anda komandanlıq tərəfindən bu tapşırığın dayandırılması tələb olunur və tapşırıq icra olunmur. Hal-hazırda biz keçmiş Ağdərə rayonu, hazırda Tərtər rayonu istiqamətində uzun müddət fəaliyyətdə olan hərbi hissənin əvvəlki vəziyyətini biz sizə təqdim edirik. Dəfələrlə bu hərbi hissədə olan fəaliyyətlər bizim tərəfimizdən izlənilib. Burada qanunsuz fəaliyyətlər qeydə alınır. Keçirilən antiterror tədbirləri çərçivəsində hərbi hissə tamamilə zərərsizləşdirilib. Ermənistan sosial media hesablarında güya Azərbaycan silahlı qüvvələrinin tərəfindən erməni əsilli sakinləri təxliyə edən Azərbaycan ərazisində müvəqqəti yerləşdirilən Rusiya sülhməramlı kontingentinə məxsus mövqenin və bu kontingentin nümayəndələri tərəfindən müşahidə edilən mülki kolonun atəşə tutulması barədə məlumatlar tamamilə yalandır. Belə əsassız iddialara cavab olaraq bildirmək istəyirəm ki, sülhməramlı kontingentlə davamlı olaraq, silahlı qüvvələr davamlı olaraq koordinasiya, operativ qaydada təmasdayıq və onların öz vəzifələrini icra etmələri üçün tərəfimizdən zəruri bütün şərait yaradılır. Hazırda silahlı qüvvələrin lokal xarakterli antiterror tədbirləri davam etdirilir, mövcud şərait bölmələrimizin nəzarəti altındadır. İctimaiyyətlə tədbirlərin keçirilməsi barədə ictimaiyyətə mütəmadi olaraq məlumat veriləcək. Sentyabrın 19-unda
Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin 2 nəfər əməkdaşı qətlə yetirilmişdir. Hansı ki, o əməkdaşlar orada yol infrastrukturunun qurulması məqsədilə çalışırdı. Bundan başqa, dünən Qarabağ bölgəsində qanunsuz yaradılmış erməni silahlı qüvvələrinin birləşmələri tərəfindən iri çaplı silahlardan və minatanlardan yetirilmiş zərər nəticəsində Şuşa şəhərində 1967-ci il təvəllüdlü Vidadi Fərhadov adlı şəxs qətlə yetirilmişdir. Hansı ki, Vidadi Fərhadov orada Şuşa şəhərində mənzil kommunal və təmir xidməti mühəndisi kimi çalışırdı. Bundan başqa, dünən Ağdam rayonunda 1992-ci il təvəllüdlü mülki şəxs Mehman Həsənov onun öldürülməsinə cəhd edilmişdir. Çoxlu sayda qəlpə yaraslıları almışdır həmin şəxs, hansı ki o şəxs də orada bərpa təmir quruculuq işləri aparan şirkətlərdən birinin əməkdaşı idi. Eyni zamanda məlumat vermək istərdim ki, dünən gecə boyu Şuşa şəhəri iri çaplı silahlardan və minatanlardan atəşə tutulmuşdur və nəticədə strateji obyektlərin zərər görməsi nəticəsində Şuşa şəhərinin işıqlandırılmasında fasilələr yaranmışdır. Və bütün bunlar göstərir ki, erməni silahlı birləşmələri yenə də əvvəlki dövrdə olduğu kimi mülki şəxslərə qarşı terror cinayətlərini davam etdirir. Azərbaycan Respublikası Baş Prokurorluğu tərəfindən qeyd olunan hər bir faktla bağlı cinayət işi başlanmaqla istintaq aparılır və prokurorluq əməkdaşları hazırda cinayət işləri üzrə mümkün istintaq hərəkətlərini həyata keçirir və ilkin sübutları toplayır. Həmçinin məlumat vermək istərdim ki, mülki obyektlərə və yaşayış binalarına yetirilmiş zərərin miqdarının təyin olunması məqsədi ilə də işlərə başlanılmışdır. Lakin bir məsələ də qeyd etmək istərdim ki, təəssüflər olsun ki, dünəndən bəri bəzi sosial media istifadəçiləri tərəfindən əhalinin həssas olduğu mövzulara dair, xüsusən yalandan çoxlu sayda şəhidlərimizin olması, hərbi obyektlərin vurulması ilə bağlı bir sıra süni ajataja səbəb olan informasiyalar istimaləşdirilir. Rəsmi dövlət qurumları ilə bu məlumatlar dəqiqləşdirilmir və sosial şəbəkə segmentində tirajlanır. Nəzərə çatdırmaq istərdim ki, İnternet informasiya ehtiyatında və informasiya telekommunikasiya şəbəkəsində qadağan edilən informasiyanın yerləşdirilməsi, eləcə də informasiyanın yerləşdirilməsinin qarşısının alınmaması məsuliyyətə səbəb olur və hüquq-mühafizə orqanları hazırda koordinasiyalı şəkildə fəaliyyət göstərir və bu tipli istənilən qanunsuz hərəkətin qarşısı alınacaq və həmin şəxslər məsuliyyətə cəlb olunacaqdır. Eyni zamanda əminliklə bildirir ki, Azərbaycan xalqı 44 günlük vətən müharibəsində olduğu kimi yenə də vətəndaş dövlət birliyini nümayiş etdirəcək və qanunsuz əməllərə bu kimi süni ajataja səbəb olan informasiyaların yayılması hallarına yol verməyəcək. Cəmiyyətin hər bir üzvü bilsin, agah olsun, əmin olsun ki, həmin ərazilərdə keçirilən tədbirlər tapşırığa, plana uyğun olaraq yüksək dəqiqliklə və həssas formada aparılır. Qarşı tərəfin sosial şəbəkə segmentlərində yaydığı informasiyaların demək olar ki, 100% həcmində tam yalandır, cəfəngiyatdır və başqa olaraq bir məsələni deyim ki, son günlərdə ona yaxın daxili işlər orqanlarının əməkdaşları tərəfindən sosial şəbəkələrdə lazımsız, lüzumsuz, əsassız, yalan informasiyalar yayılıb ki, onların da mənbəsi müəyyən edilmiş, həmin şəxslər dəvət olunaraq onlarla profilaktik söhbətlər aparılır. Burada isə əsas diqqət çəkən məqam həmin mənbələrin, həmin informasiyanın xaricə girib çıxması, erməni silahlı qüvvələrlə əlaqəli məsələlərlə bağlı olması ortaya çıxmışdır. Vətəndaşlarımızdan xahiş edirik ki, hətta xəbərdarlıq edirik ki, sosial şəbəkələrdə olan informasiyalara diqqətli yanaşsınlar. Bunlar qarşı tərəfin öz cəmiyyətlərində nikbinlik yaratmaq əhval ruhiyyəsi ilə hazırlanmış manipulyativ xəbərlərdir. Onun Azərbaycan dövləti və Azərbaycan
da mövcud olan ictimai siyasi sabitliyə xələl gətirmək niyyətindən irəli gələn iddialardır. Bütün iddialar xüsusən əməliyyatlarla bağlı, faksızlı, şəxsi mülahizələrdir. Heç birin kökündə həqiqət yoxdur. Bunu açıq şəkildə hər birinizin qarşısında bəyan edirik. Bir mənalı şəkildə bilinməlidir ki, Azərbaycan tərəfindən həmin bölgədə antiterror əməliyyatları çərçivəsində qanunsuz silahlı birləşmələrdən təmizlənməsi işi aparılır. Əraziyə cəlb olunan Daxili İşlər Nazirliyinin əməkdaşları tərəfindən bütün zəruri tədbirlər görülür. Ölkə ərazisində ictimai siyasi sabitlik, ictimai qayda və təhlükəsi ciddi şəkildə mühafizə olunmaqdadır. Bugünə olan, indiyə olan məlumata görə hər hansı hüquqa zidd, cəmiyyəti narahat edən, çaşqınlıq yaradan, ictimai fikri yönəldən ciddi məlumat siqnal daxil olmamışdır. Vətəndaşlarımızın mühafizəsi, təhlükəsizliyi tam təmin olunur. Hər hansı hüquqa zidd hal varsa, dərhal adiyyat üzrə müraciət edə bilərlər. Bir məsələni də qeyd etmək istəyirəm ki, sosial şəbəkələrdə olan məlumatları mənbəsi məlum olmayan, qeyri-müəyyən məlumatlar bölüşdürülməsin, paylaşılmasın, yayılmasın, qarşısının alınması üçün hər bir sosial şəbəkə üzvü diqqətli və məsuliyyətli olmalıdır. Xüsusilə oxumaq, bilmək, tanış olmaq, onu paylaşmaq demək deyil. Bu məsələlərlə bağlı vətəndaşlarımızın hər birindən bu məsələdə öz şəxsi mövqeyini ortaya qoymağa, vətəndaşlıq mövqeyini nümayiş etdirməyə xahiş edirik. Hörmətli tamaşaçılar, bir xəbərdə diqqətinizə çatdırmaq istəyirəm. Azərbaycanın antiterror tədbirlərinə qarşı vuruşanlar sırasında Ağdərədəki kilsənin keşişi də əlində silah görüntülənib. Bu, separatçıların mülki insanlardan hərbi məqsədləri üçün istifadə etməsini bir daha göstərir. Erməni mənbələrinin məlumatına görə keşiş Ovanes Ovanisyan döyüşdə hətta yaralanıb da. Onun Xankəndidəki hərbi hospitalda əməliyyat olunduğu bildirilir. Bugün saat 10 radələrində Ermənistan Silahlı Qüvvələrinin birləşmələrinə məxsus kvadrokopter Azərbaycan ordusunun Şuşa rayonu istiqamətində yerləşən mövqələri üzərində uçuşlar həyata keçirməyə cəhd göstərib. Bölmələrimizin sayıqlığı nəticəsində kvadrokopter aşkar edilərək xüsusi texniki vasitələrlə endirilib. Məlumatı Müdafiə Nazirliyi yayıb. Ermənilərin törətdiyi terrorda həlak olan polis serjantı Ramil Şirinovdan Sumqayıt şəhərində mərhumun yaşadığı evdə vida mərasimi keçirilib. O, Sumqayıt Şəhidlər Xiyabanında dəfn olunub. Allah rəhmət eləsin. Özünlə axırıncı dəfə getməmişdən biraz qabaq danışmışdım. Sonra yolda nə qədər zəng vurdum, zəng çatmadı. İmişli rayonda da olub, boya başa çatıb. Evin tək oğul evladı idi. Körpə evladda. Birinin 2 yaşı var, birinin 5 yaş. Neçə yaşında idi? 87-ci ildə, 36 yaşında. Nə vaxtdan polis işləyirdi? 9 ildir deyəsən. Bu saatlıq bu qədər. Sağ olun, salamat qalın.